Erməni redaktor özünü 5-ci nəsil Rusiyalı saysa da erməni kimliyini unutmayıb. Bizim də 30 il əvvəl baş vermiş faciəni yaddan çıxarmağa haqqımız yoxdur. Bu gecə işıqlar söndü. Bütöv bir şəhər yer üzündən silindi. 30 il əvvəl Xocalılar ən dəhşətli gecələrini yaşadılar. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalıya basqın edən silahlı erməni quldurlarının əlinə keçməmək üçün bir dəstə qız gəlin, o cümlədən Müşkünaz xanım da yatmış körpəsini beşiyindən götürüb ayaqyalın baş açıq meşəyə qaçır. Xocalıda fevral ayı xüsusilə soyuq keçir. Bu gecə havada 8 dərəcə şaxta var idi. Ana və uşaqlardan ibarət 30-40 nəfər Xocalı sakini meşənin dərinliyinə çəkilib təhlükənin sovuşmasını gözləyir. Elə bu vaxt Müşkünaz xanımın sinəsinə sıxdığı körpə aclıqdanmı, soyuqdanmı ağlamağa başlayır. Ana nə qədər çalışsa da uşağı sakitləşdirə bilmir. Düşməndən canını qurtarmağa çalışanlar vahimədən təlaşa düşür. Ermənilər uşağın səsini eşitsə, yerimizi tapıb bizi əsir götürəcək, izi tapıb bizi əsir götürəcəklər. Çarəsiz ana odla suyun arasında qalır. Erməni təcavüzündən xilas olmağa can atan qız gəlinin düşmən əlinə keçməməsi üçün Müşkünaz sakitləşməyən qızının ağzını əli ilə qapıyır. Nəfəsi kəsilən körpə susur. Bir an sonra nə etdiyini dərk edəndə dəli olmaq həddinə çatan Müşkünaz öz əlləri ilə boğduğu balasının cansız bədənini başından açdığı yaylığı ilə kürəyinə sarıyır. Qarlı buzlu meşə cığırları ilə irəliyib erməni təcavüzündən qurtulmağa çalışarkən Müşkünazın ayaqlarını don vursa da, taqəti kəsilsə də, kürəyindəki yükü qurda quşa yem olmasın deyə yenə də atmır. O gecə erməni qətliamından canını qurtarmaq üçün qarlı fevral gecəsinə sığınanların əksəriyyəti şaxtadan donaraq elə qarın üstündəcə can verir. Yardan çoxu məhv olmuş dəstədən sağ qalanlar Qarqar çayı yaxınlığında ermənilər tərəfindən əsir götürülür. Arasında Müşkünazın da olduğu əsirləri 3 gündən sonra bizimkilər düşmən cəsədləri ilə dəyişir. Uşağı yuyub dəfn etmək üçün Ağda məscidinə ananın kürəyindən bağlamanı açıb yerə qoyurlar. Lakin bağlamanı açanda gözlənilmədən qızcığaz nəfəs almağa başlayır. Ölmüş zənn edilən körpə düz 3 gün anasının kürəyindəki nəzik başı yaylığının arasında qarlı çöllərdə soyuqdan donmadan, yedizdirilmədən, bələyi dəyişdirilmədən, səsi səmiri çıxmadan möcüzəli şəkildə sağ qalıb. Bax, həmin qızın bu günlərdə 31 yaş tamam olmaqdadır. Amma o gecədən keçən 30 il yalnız bir insan ömrü deyil, bu həm də o gecə Xocalıda vəhşicəsinə qətlə yetirilən 63 uşağın, 106 qadının, 70 qocanın, ümumilikdə isə 613 insanın hər birinin yaşamadığı 30 il idi. Düzdür, 30 il sonra qətliam qurbanlarının ruhu rahatdır. Qarabağ yalnız sözdə yox, həm də əməldə Azərbaycandır. Adım kimi əminəm ki, 44 gün ərzində şaxtada, boranda, Kəlbəcərin dağlarının qarın içində yatan, cıdır düzünə sıldırım qayalarla dırmaşan hər bir əskərin gözü qarşısında Çingizin üzünün qaldır dediyi o kiçik, cansız uşağın donmuş üz ifadəsi dayanmışdı. 30 il sonra Azərbaycan əskəri bizə utanmadan, xəcalət çəkmədən o məsum qızcığazın üzünə baxmağı qismət etdi. Şuşada sancılan bayraq təkcə mənim və ya sənin üçün deyildi. O ilk növbədə bayrağımızdakı qırmızıda qanı olan Xocalı qurbanları üçün idi. Gözümüz aydın. 30 il yerlə göy arasında qalan Xocalı şəhidlərinin ruhları artıq cənnətdə şaddırlar. Aynur Əvəli qızı, Baku TV.